وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. وصلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين. أما بعد. Əzizəm, əsələm, qardaşlar, bu günləri qısa toxunacağımız mövzu Ramazanda imkanı ola-ola oruç tutmayanlar barədədir. Oruç həmişə dediyimiz kimi, yenə də deyirik ki, İslam dininin üzərində bina olduğu 5 ərkandan biridir. Necə ki, Abdullah ibn Abbas radiyallahu anhümə buyurur ki, Buniyəl İslamu alə xams, İslam 5 şey üzərində bina olmuşdur. Şəhadətü ən la ilahə illallah, ənnə Muhammedən Rasulullah, iqamü s-salət və itəi z-zəkə və savmü Ramadanə və həccül beyt. O üzərində 5 bina olunan şəhadət kəlməsidir. Şəhadət gətirəsək ki, Allahdan başqa ibadətə haqqı olan bir məbud yoxdur və Muhammed aleyhissalatü vesselam Allahın qulu və rasuludur. Sonra namaz qılmaq, zəkat vermək, oruç tutmaq və Allahın evini ziyarət eləmək. Başqa bir rivayətdə gəlir ki, mən istata'a ilə zəlikə səbilə. Kim ora yol taparsa, yəni səhhəti, malı və yol buna şərait yaradarsa. Demək, bu elə bir şeydir ki, bunların hər hansı birinin olmaması İslam, o kəsin İslamının zədələnməsinə, parçalanmasına səbəb olur. Və Ramazan da o əzəmətli ibadətlərdən biridir ki, əgər bir qul da o üzürsüz yerə tərk olunarsa, həqiqətən də o kəsin xüsranda olmasına dəlalət edir və əzabı haqq edir həmin kəs. Allah istəsə əzab verər, istəsə bağışlayar, lakin əzabı haqq edir və ən böyük cinayətlərdən birini törədmiş olur. Şirkdən sonra ən böyük günahlar dinin ərkanlarını tərk eləməkdir. Onlardan da biri orucdur, hansı ki hər ildə bir dəfə təkrarlanır. Muhammed sallallahu aleyhi və səlləm Miraca qalxarkən görür ki, ona göstərilir ki, bir neçə insanlar var ki, asıblar ayaqlarından və ağızları da cırıq-cırıq qan tökülür ağızlarından. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm soruşur ki, ey Cəbrail, bunlar kimdir? Dedi ki, bunlar Ramazanın gündüzündə yiyib içənlərdir. Bunlar yemək içmək haram olan vaxtı yiyib içənlərdir. Ramazanın gündüzündə yiyib içənlər. Sözsüz ki, söhbət üzürsüz yerə yiyib içənlərdən gedir. Yəni səfərdə olmayan, heyz və yaxud nifas olmayan, hamiləli və yaxud süt vermək ruxsəti olmayan, xəstə olmayan, yaşlı olmayan və s. bu kimi orucu pozmağa ruxsət verilən kəslər istisna olmaqla, o kəslər ki, heç bir üzür səbəb olmadan öz nəfslərinə və heyvani şəhbətlərinə uyaraq oruç tutmurlar, yalnız yemək içməklə məşğul olurlar başqa günlər kimi və o kəsləri o şiddətli əzab haqq edir. Lakin yenə də deyirəm, Allah istəsə əzab belər, istəsə bağışlayar, Allah Taala bağışlayan və rəhm edəndir. İbnül Cövzi rəhməhullah buyurur ki, o kəs ki, üzürsüz yerə oruç tutmur, o kəs davamiyyətli zina edən və davamiyyətli içki içən sərxoşdan daha pistir. O kəs ki, üzürsüz yerə oruc tutmur, o kəs davamiyyətli zina edən və davamiyyətli içki içəndən daha pistir. Necə bir yəl əvvəldə dediyim kimi, yəni dinin ərkanların yerinə yetirməmək, şirk etməkdən sonra, küfr etməkdən sonra ən böyük günah, ən böyük cinayətdir İslam aləmində. Ona görə insan gərək diqqətli olsun. Başqa bir hədisdə Rasul sallallahu aleyhi və səlləm buyurur ki, kim bir gün üzürsüz yerə yeyərsə, Ramazandan yeyərsə, bütün ili oruç tutsa belə onun yerinə qaytarmır. Baxmayaraq bir gün qəzası onu qəzası olaraq gedir, lakin fəzilət olaraq onu geri qaytara bilmərsən. Bütün ömrünü oruç tutasan, o günün fəzilətini geri qaytara bilmərsən. Yəni, Ramazan elə bir fəzilətdə aydır. Və az günlərdir, cəmi 30 gündür. Əyyəmu mə'dudət. Sadalanmış bir neçə gün. Yəni, insan ağıl sahibi necə o günləri qaçırda bilər? Necə o günləri boşa verə bilər? Necə o günlərdən yararlanmaz? Əlbəttə ki, bu bir müsəlmana yaraşmayan bir şeydir ki,
orucu boşa versin, orucu hədər eləsin. Az qısa günlərdir. Ya Subhanallah, insanlar var ki, vallahi ki, bu gün qəbirdə istər əzab olunanlar olsun, istər nemət içində yaşayanlar olsun, fərqi yoxdur. Vallahi ki, hər hansı biri arzu eləyir ki, heç olmasa gəlsin bu dünyada bir gün oruç tutsun, geçsin. Heç olmasa gəlsin bir gecəsin namazan, ibadət eləsin, geçsin. Çünki hamısı bağışlanmalıdır. Bəlkə o bir gün oruç tutmağın və yaxud da bir gecə Ramazanda namaz qılmağın ola bilsin Allahın rəhmətini qazandıra bilər. Çünki böyük ibadətlərdir. Vallahi ki, böyük ibadət, əzəmətli ibadətlərdir. Elə belə şey deyil. Yəni, onların şəhnində Quran-ı Kərimdə neçə dənə ayələr nazil. Ona görə müsəlman gərək diqqətli olsun, müsəlman gərək Allahdan qorxsun və Allahın ona verdiyi nemətləri xatırlasın və beləcə Allaha şükür olaraq bu kimi ibadətləri yerinə yetirsin. İstər Peyğəmbərimiz sallallahu aleyhi və səlləm olsun, sonra onun əshabı olsun, Allah təala onların hamısından razı olsun və onların yoluna tabi olan sələfi salih olsun, bunlar nəinki Ramazan orucları, hətta digər nafilə oruclara belə çox önəm verərdilər və diqqət yetirərdilər. İstər birinci, dördüncü gün orucu olsun, istər hər aydan üç gün olsun, istər Arafat orucu olsun, Aşura orucu olsun və s. digər oruclar olsun. Biz sələflərdən biridir ki, dünyada üç şey olmasaydı, mən dünyada qalmaq istəməzdim. Onlardan da birini sadalayıb, bir Allah üçün oruc tutmaq. Yəni, sələflər bu qədər bağlı olurlar bu ibadətə, bu dinin rükununa, istər fərzi olaraq, istər müstəhəbi olsun. Amma o insanlar ki, Ramazanın gün, Ramazanda yemirlər, içmirlər, hələ üstəri utanmadan və xəcalət çəkmədən Allahın haramlarını da yiyib içirlər, vallahi ki, onları nə gözləyir, Allah bilir. Təsəvvür elə gələn ki, insan Ramazanın gündüzündə öz halal zövcəsi ilə yaxınlıq eləyərsə, onun görür qəzasını ya qul azad eləməlidir, ya iki ay ardıcıl oruç tutmalıdır, ya da 60 nəfəri yedizdirməlidir. Hələ bu öz halalı ilə pozarsa olursun. Görür, insanlar zina eləyirlər Ramazanın gündüzündə. İnsan su içməsi haramdır, yemək yeməsi haramdır. Vay o kəslərin halına ki, Ramazanın gündüzlərində içki içirlər. Əlbəttə ki, bunun günahı daha da çoxdur. Başqa günlərdə edilməsindən daha da çoxdur. Bəzi zamanlar və məkanlar var ki, onlarda günahları eləmək daha əzəmətlidir. Necə ki, o günlərdə və o məkanlarda salih əməlləri eləmək fəzilətli olduğu üçün. Bunlar Allahın hürmətləridir, hürmətləri. Allahın hüdudlarıdır. Allahın hüdudlarını pozmaq da şiddətli günahlardan və əzabı haqq eləyən hallardandır. Ona görə o insanlara adam təəccüblənir və yaxud da heç başqa şey olsun. Yəni, utanmır, qızarmır, cəmatın içində oturur çöldə, başlayır, əlinə çay götürür, çay içir, əlində su içə-içə gedir. Fikirləşmir ki, qırağda başda oruc olanlar var. Heç olmasa bu, Allahın dininə hörmət edir. Hətta şəriətimizdə üzürlü yerə rüxsət verilib oruç tutmayan insanlar ki var, biyaq bəzilərini sadaladım. Hətta onlara belə məsləhət görülmür ki, insanların gözü önündə yiyib içsinlər. Desək, biri xəstədir, yemək içsin, bilə ki, evdə yiyib, dizlində yiyib, damatın gözü. Niyə görə? Çünki bu, Allahın şəairlərinə, Allahın nişanələrinə hörmətsizliyidir. وَمَنْ يُعَزِّمْ شَعَائِرِ اللَّهِ فَإِنَّ ذَٰلِكَ مِنْ تَقْوَى الْقُلُوبِ Kim ki, Allahın ayinlərinə hörmət eləyərsə, əzəmətləndirirsə, bu qəlblərin təqvasından. Demək, hörmət eləməmək də nədir? Qəlbin xarabalığından irəli gəlir. Kəslər ki, Allahın nişanlarına hörmət eləmək. Allah təala bizim halımızı islah eləsin, bizə hidayət eləsin, bizim əlimizlə hidayət eləsin. Allah təala bizləri Ramazanın gündüzləri oruç tutub, gecələrin namaz qılıb və qədir gecəsini ihya eləyib Rəbbinin məğfirətinə qoşulan qullarından eləsin. Ən düzün bilən Allahdır. Və subhanəkə Allah. Və axir dəvanə ənəl-həmdülilləhi Rabbil-aləmin. Və salatu və səlamu alə nəbiyyinə Muhammed.